Bismillahirrahmanirrahim. Allahın salam, rəhməti və bərəkəti üzərinizə olsun. Avtomobil aksesuarı da belə paket halında gəlib çıxıb. Paketin vəziyyəti gördüyünüz kimidir. İçərisində metal ləvazimat qurğu olmalıdır. Ehtiyat hissəsi olmalıdır. Avtomobilçilər daha yaxşı bilər. Deməli, bu avtomobilin mühərrikinə gedən havanı sürətləndirir və məqsəd də ondan ibarətdir ki, mühərrik hissədə alışma hissəsində, yanacağın alışma hissəsində hava təchizatı yaxşı səviyyədə olsun və alışma yaxşı getsin, avtomobilin mühərriki yaxşı işləsin və avtomobil lorid ilə desək yaxşı çəksin. Çox güman ki, bunun içərisində mühərrik var və onun iş prinsipini avtomobilçilər daha yaxşı bilər və mən indi buradan ətraflı izah eləyə bilməyəcəyəm. Əgər sizin üçün də maraqlıdırsa, videonun aşağısında yerləşdirmişəm bu malın linkini və oradan ətraflı öyrənə bilərsiniz. Çox güman ki, bu batareya ilə təchiz olunub və bu hava axınını sürətləndirir. Bu da onun obturasiya edici həlqələri. Bu sözü bəlkə çoxunuz bilmirsiniz. Obturasiya edici həlqə Salnik, rus dilində desəm daha yaxşı başa düşərsiniz, nəysə. Metal olduğuna görə yolda heç bir zədəyə məruz qalmayıb. Video və satıcı müsbət qiymətə layiqdir. Bilmirəm indi bunu, çox güman ki, işləyər. Əgər sifariş etməkdə çətinlik çəksəniz, bunun və yaxud digər bir malın bizə müraciət edə bilərsiniz. Bütün əlimizdən gələn köməkliyi göstərməyə hazırıq. Bu, onu deyim ki, Rusiya avtomobillərinə düşür. Yəqin ki, çox avtomobilə düşər. Hər halda linkdən daha ətraflı tanış ola bilərsiniz. Videolarımızı qaçırmayın. Sağ olun, Allah amanında.